Hər kəsə salam. Bu gün sizinlə birlikdə 7-ci sinif ingilis dərsinə səhifə 20-də olan e, Story Time mözusunun tərcümələrinə başa salacağam. E, deməli, başlayaq birinci çalışmamızdan. Look at the pictures and put them in the right order. Deməli, burada birinci şəkillərimizi ardıcıllıqla düzməyə başlayacağıq. Birinci Ə birinci burada nəyədir? Birinci əslində əslində. Ə burada F bəndi olacaq. Çünki o özünü yanlış hiss edirdi falan filan. Birinci F bəndi olacaq. Baxın bura 1 yazıram. 1. İkinci, ikinci. E bəndi olacaq təbii ki. Onun anası və babası ilə gedirdi. Nənə-babaları, elə bilim. Onun belə yaşlı valideynləri deyildi, grandparents. Onlar ona kitab oxuyurdular. Yo, bir dəqiqə, daha doğrusu bura 2 yazaq. Eynə idi. Eons Ey, da var da burada. 2 Üçüncü, üçüncü, deməli, C bəndinə oyun gəlir çünki o oxuya bilmirdi və hamı ona ha ha ha, yəni üçüncüdə gülürdülər. Dördüncü isə D bəndi olacaq. Deməli, onun anası ilə köçməyə qərar verdilər yeni bir şəhərə, ölkəyə daha dərsin. Beşinci A bəndi olacaq. Mr. Fulker gəlir, uşaqları gülür eləyir falan uşaqlarının ağzını payını verir. 5-ci A bəndə olacaq və təbii ki, sonda da o yirik var idi adlanan uşaq. O, o deməli ə, qızın Trişanun saçını yolur. Trişadan sonra özünü yalnız və qorxaq kimi hiss etməyə başlayır. Bu da 6-cı olacaq. Belə. Fasilə verib köçürərsiniz. Səhifə 2-yə keçək. Answer the question suallara cavab verin. What was hard for Trisha at school? Deməli Trisha məktəbdə Trisha üçün ən çətin olan şey nə idi? She couldn't read. Oxuya bilmirdi, düzdürmü? Cavab bel olacaq. She couldn't read. 2. What did Trisha see on the pages? Deməli Trisha səhifələrdə nə görürdü? Təbii ki, görürdü ki, yalnız deməli səhifələrdə dairələr var da, dairələri görürdü, düzdürmü? She saw only circles on the pages. 3-də Hadith uh, Trisha felt uh, able herself. Deməli, Trisha ə, özü haqqında ə, necə düşünürdü? Necə düşünürdü sizcə? O ə, belə, yəni düşünürdü ki, ə, nə tərdiyim, özünü müxtəlif və yaxud axmaq hiss eliyirdi. Başa düşdünüz? And Trisha uh, different and stupid. 4-cüdə why did she want to go to school? Niə o məktəbə getmək istəmirdi? Çünki o məktəbə getmək istəmirdi çünki uşaqlar ona gülürdülər. She didn't want to go to school because kids laughed at her. 5-də deməli why did the children stop laughing at Trisha? Niyə uşaqlar Trisha-ya gülməyi dayandırdılar? Because ə, Mr. Folkers told them to stop laughing at Trisha. Çünki Mr. Folkers onlara dedi ki, Trisha-ya gülməyi dayandırın. Stop it. Budur. 3-cü də də isə talk diyor. Partner, what do you think will happen next? Deyir, yoldaşınızla müzakirə eləyin, danışın. Siz də deməli gəlin hadisədə nə olacaq, nə baş verəcəksiniz düşüncələrinizdə. Yəni bu cür ə, öz yoldaşınızla birlikdə diskus edə bilərsiniz, müzakirə edə bilərsiniz partnerinizlə. Bu cür ə, ümid edirəm bəyəndiniz. Nəsə başa düşməsəniz YouTube-da yorumlarda yazmağı unutmayın. Hələlik sağ olun.